Hörmətli Möhtəmin Oda müəllim, bugünkü seçkilər barədə siz nə deyirsiniz? Azərbaycan Respublikası seçkilər barədə. Növbədən kənar prezident seçkilərini keçiririk. Məntəqəni lazımi səviyyədə hazırlamağa nail olmuşuq. Seçkilər mütəşəkkilliklə məntəqəyə gəlirlər. Ədalətli, demokratik, şəffaf seçkilər keçməyə nail oluruq inşallah. Hər halda biz çalışacaq ki, bu kampaniya yüksək səviyyədə davam etsin və layiqli namizədi biz prezidentliyə seçək inşallah. Sağ olun, Nurləmə. Çox sağ olun, Nurləmə. Sağ olun, Nurləmə. Nikələrini seçəcəyik bu. Ağlıca. Hoş geldin. Hayır, sağ ol.